O qeyd etdiniz ki, məsəl üçün bəzən irad bildirirlər, bəzən də bildirirlər ki, vaxtında demişdim sənə niyə almadın? Çünki hər kəs ağıllıdır. Vaxtında demişdim ki, nöş aldın, sən aldın, gördün, batırdın. İndi məsəl üçün bir-birlərinə irad bildirən məsələlər var, oyunlar var bu istiqamətdə. Kriptovalyuta vəd eləyən oyunlar var. Düz deyiləm, kriptovalyuta vəd eləyir. Bu oyunlarla bağlı məsəl üçün çox insanlar istifadə edirlər. Mən belə deyim, istənilən bir yeniliyin pioneri, ilk yol açanı hər zaman tarix olur. Aydın məsələdir bu. Yəni, bu yolu açdı Telegram platformasına, əsasən Tom blockchainində, Notcoin. Yəni, ilk oyun idi ki, düşünülən belə bir ideya yaradılsın telefonda, insanlar ora klik edir. Yəni, mən özüm ona qoşulmamışdım, mənə çox, hətta mənim özümə bir növ vaxt etkisi kimi gəlirdi o. Lakin bu sistemin arxasında Telegram durmuşdu deyənə, bir çoxlar da tamam digər oyunların arxasında Telegram durub deyirlər, yox, digər oyunlar Tom blockchainindədir, sadəcə Telegram platformasındadır. Yəni Telegramın heyəti, yiyəsi, Pavel durub onların arxasında investor kimi, komanda öz tövbələrini verə biləcək bir insan kimi dayanmıyordu. Qısacası, bu səbəbdən dolayı, həm də bu ilk bir növ idi deyənə bazara giriş üçün, nəyə görə təsəvvür edin kriptovalitadan, anlayış olmayan insan, xəbəri olmayan insan ekrana klik edir və sistem ona deyir ki, sən müəyyən dərəcədə coin qazandın və bu coini sən artıq birjada sata bilərsən. İndi siz təsəvvür edin, deyək ki, 50 milyon istifadəçim var. Həmin o 50 milyonluq istifadəçisi olan bir layihəni hara getsə yaşılışıq gözləyir. Hansı birja sisteminə getsə o, qadan alaram deyib qarşılayacaq ki, bunun 50 milyon artıq müştərisi var ki, bizim birjaya gətirə bilər. Bu səbəbdən dolayı, həmin bu da uğurlu olsun deyənə, Telegram şirkəti çox güclü formatda bunun arxasında dayandı və bu çox böyük bir uğur əldə etdi. Bunu görən digər fəaliyyətlərində bunu təkrarlamaq istəyirlər. Lakin belə bir məqam var. Bu məsələ çox populyarlaşıb deyənə, hazırda buna qoşulan həddindən artıq çox böyük artıq kütlə var. Həmin o kütlənin bu demək deyil ki, hər biri qazancı əldə edəcək. Artıq bu sistemlər çətinləşdirilir. Məsələn, fərz edək ki, topladıq orada biz 10 milyon coin, denominasiya baş verir, sıfırlar ləğv edirlər, deyəcəklər 10 coindir və artıq 10 coin də sən əldə etmək üçün filan-filan addımları atmalısın. Bir növ çətinləşdirəcəklər. Bu, aydın məsələ ki, əvvəlki ilk pionerlər kimi çox gəlir verməyəcək və ilk qoşulanlar qədər də sadə bir yoluna klik etməklə sizə nəsə bir qazanc gətirməyəcəkdir. Mütləq şəkildə müəyyən bir addımları olacaq ki, o addımları ataraq və yalnız və yalnız əgər ki, bu sistemlərə siz böyük bir kütləni gətirib qoşa bilmişdinizsə, bloger idinizsə, influencer idinizsə, o istiqamətdə gəlir əldə edə bilərsiniz. Digər bir tərəfdən həmin bu layihələr yaxşı, niyə belə edirlər? Çünki trafik satılır. Bəli. 50 milyon, təsəvvür edin, məsələn, son dönəm populyar olan oyunlar var, artıq 100 milyon, siz də məndə yaxşı bilirsiniz, istifadə üçün keçibdir. Ya, bu layihə artıq... Hype-a baxsaq siz orada. Bəli. O gətirdiyi hype-a baxsaq. Bəli, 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 o hype-a təsəvvür edin, 100 milyon istifadəçi. Ya, bu 100 milyonun, fərz edək ki, tamam, bir 20-30% botdur. 50-60 milyon istifadəçisi var layihənin. Bu layihə hansı birjaya geçsə, layihən artıq bir növ bir o qədər marağında deyil pul paylamaq. Marağındadır artıq o birjaya o trafiki satmaq. Kim buna daha çox şərait yaratsa, daha çox gəlir versə, həmin o birjaya ilə əməkdaşıb o insanları ora gətirəcəklər. Yəni, insanlara məsləhət görürsünüz, klikləməyə davam eləsinlər. Aydın məsələ ki, heç bir məşğuliyyətiniz... Bu tip fəaliyyətlərdən qazanc artıq çox minimal miqdarda əldə etmək olar. Yenə də çox asılı layihədən, amma ki, əksər hallarda yəqin ki, xərclənən vaxtda dəyərli ola biləcək bir məbləğ olmayacaq. Onu artıq müqayisə edib, özləri bəli, o artıq insan öz seçiminə alsın. Əgər ki, sizin üçün, bəli, normaldırsa, mən gündə 3 saat həmin oyunda xərcləyim və 2 aydan sonra 10 dolar, 15 dolar, 20 dolar və 50 dolar gəlir əldə edim. Tamam o siz artıq. Məsəl üçün, bütün bazarı gəzib 50 qəpik ucuz pomidor axtarmağa bənziyir ki, 50 qəpiyə sənin o itirdiyin saat yarım dəyər, yoxsa yox. Bəli, bəli. Çox maraqlıdır. Bəzən düşünülür ki, məncə bu istiqamətdə tamaşaçılar öz cavabını lazımı qədər aldılar.